gözünü tən əzadara vıranlar. İki əlvi qalxız göyə silsin gözünü tənə əzadarə vıranlar, Məhdi ağamın sinəsinə yarə vıranlar, baba bilsin hərəmi Zeynəbə xumparə vıranlar, çox nəçəsə dünyada verib keyfər əbəlfəz, xumparə atan əlləri qət eylər. Labbeyk Hüseyin labbeyk. Baba Zeynəbiyyə Şiənin namusidir Vəhhabilər. Zeynəbiyyə Şiənin namusidir Vəhhabilər. Qombədi şərm o həya fanusidir Vəhhabilər. Bi həyalar şərm edin cürm o cinayət bəsti day. Danışilərdən bu əndazə himayət bəsti day. Siz quburi ənbiyaya hədki hürmət eylisiz. Barqahı kibriyaya hədki hürmət eylisiz. Xəddi qərmizdi, bizə Ali Əliyinin mərqədi, fərqi yox Daişdi, ya Vəhhabidi, ya hər nədi, sizlərə huşdar edibdi, rəhbəri fərzanəmiz, cəngə gər versə icazə dilbəri cananəmiz, şiəyan mürtəzanın pansıxı kubəndədi, rəhrəvan kərbəlanın pansıxı kubəndədi, andola ümmülbəninin əşcəondan soğluna, qeyrəti dəryə uca qavmətli əbban soğluna, gər xudana kərdə. Əllərimi qalxız, şiəyəni, mürtəzənin pansıxı kubəndədi, rəhrəvanı kərbəlanın pansıxı kubəndədi, andola ümmülbənini, əşcəndən soğluna, qeyrəti dəryə uca qavmətli əbban soğluna, Gər xudanan kərdə çəbbaqsız Hərimiz Zeynəbə Şiəyən, şiənin qanı coşar Qeyrət düşər tabutəbə Coşsa qeyrət qanimiz Vallahi tufan eylərük Gər toxansız qeyrəti Əbbansə Tuğyan eylərük Cəngə amanda olub Bir ya əbəl fəssəslərük Daiş o Vəhhabinin Qəbrin qazıb dəfn eylərük Mubayilləri salın aşağı Qurban olun, mubayilləri salın aşağı Əlizi qozayın bunun əvəzində Sizə qurban olun Başıza dolanın Ya əbəlfəzi sən deyəcəksən Ey qəhrəman Eşq o İsar Ya Əlvi qalxız eşqinə Səndən olar müəttər Gülzar Ya Səslər adım mələklər Şurə gələr ürəhlər Göydə çəkər biləklər Divar Ya Adın
çağırsalar gər, İxlas ilə müçərrər, İçi əlin qalsın göydə, Tu dəhəni bir düşmənə onu əhl-i beytin ağzından, Adın çağırsalar gər, İxlas ilə müçərrər, Səndən şəfa alar hər bimar ya Əbəlfəs Əlan da heybətündən Əlan da heybətündən Dəryay qeyrətündən Titrər səlamətündən Kuffar ya Əbəlfəs 1400 ildən artıq Şam-ı Əraqın əhli Qeyzi ilə baxmağından Qorxar ya Əbəlfəs Hüseyin Ləbbəs Əlvi qalxız iki əlvi Qurban olum sizə Əllər üzə mənim canım qurban Bu yorğun sinəmiz qurban sizə Ağacan əlanda heybətündən Dəryayı qeyrətündən Titrər səlabətündən Kuffar ya Əbəlfəz 1400 ildən artıq Şam-ı Əraqın əhli Qeyzi ilə baxmağından Qorxar ya Əbəlfəz Ey qovhər təvəlla Sındır sükut-i maula Ağlı suğuda ver bir ixtar ya İxtar ya Uşağı kavrı zavra Kavfide bir işare Emreyle eyliyet biz peykar ya Əbəlfəs Sen kimsen ey vefadar Eşkünde var ne esrar Qəbrün görende ağlar Zəbbar ya Ləbbəyk Hüseyin Ləbbəyk Verdi derse şeref عالم شاه چرم بردی درس شرف عالم شاه چرم سسی نسس وریب مدافعان حرم سسی نسس وریب بردی درس شرف بردی درس شرف عالم شاه چرم سسینه سس بریم سسینه سس بریم مدافع حرم درس ایسار باخ عشق انصار باخ یا ابوالفضل همی یا ابوالفضل یه انده باشوه ابوالفضل یا Qoymadı tək rəhbəri Ağa Abbas o gün Qoymadı tək rəhbəri Sərfəraz eylədi Həzrət Peyğəmbəri Dinə xatir fəda Verdi uzun əlləri Adı payəndədi Nəhzəti zindədi Ya Əbəlfəz یا عمل فاز یا عمل فاز یا عمل فاز علم الدی علم سسندی یا فاطمه علم الدی علم سسندی یا فاطمه